Bir gün Nadir Şah başının dəstəsi ilə Xudafərin körpüsündən keçirmiş. Qəfil əyanlardan birinin gözü yol kənarında yatmış bir qoca sufiyə sataşır. Özünü Nadir Şaha sadiq göstərmək üçün tez qoca doğru yürür və təpik vurub ona yadır və deyir, görmürsən şah keçir, burada niyə sərələnmirsən yerə? Qoca əyana söylüyür, sən kimsən? Əyan deyir, mən əyanam. Səndən böyük kimdir? Məndən böyük vəzirdir. Bəs vəzirdən böyük kim var? Deyir, şah. Şahdan böyük kim var, yaxşı? Əyan deyir, Allah. Deyir, Allahdan böyük nə var? Əyan deyir, heç nə. Deyir, mən o heç nəyəm də. Məni niyə vurursan ki? İnsan, heç nə olursa, hər şey olur. Təəssüf ki, qafillər bunu bilmir. Orxan müəllim. Bəli. Yerdə ulduz çoxdur, yoxsa göydə? Əslində, bütün kasıblar nədənsə itlərin adını gümüş qoyurlar. Amma nə o ulduzların, nə də bu ulduzların bizim layihəyə dəxli yoxdur. Biz başlayırıq. Hamının maraqla gözlədiyi Hardasan bu vaxtacan improvizasiya şousu bu həftədə ulduz qonaqlarını qeyri-adi vəziyyətlərlə sınağa çəkəcək. Həmişəki kimi bu buraxılışda da onlar öz istedadlarını nümayiş etdirib vəziyyətdən çıxış yolu tapacaqlar. Bugünkü qonaqlarımız. Hər birinci günü pəhrizə başlamağını belə zarafata salan, toylarda həmişə oğlan evi tərəfdən qatılan, gözəl fars ləhcəsinin sahibi, yumorla dolu aktyor Elcan Rəsulov. Modelyer və rəssam, parfümer və pedagog, Azərbaycan fashion industriyasını dünyada tanıdan, elegant və dəbli əməkdar incəsənət xadimi Fəxriyə Xələfova. Abşeron ətirli bəstələrin müəllifi, ruhən kövrək, barmaqları ilə isə piyanon dillərinə möhkəm basmağı bacaran virtuoz bəstəkar Elçin İmanov. Bir daha sizi salamlayıram. Tamaşaçıların alqış sədaları da məncə sizin peşəkar olmağınızdan xəbər verir. Mən buna əminəm. Fəxriyə xanım Xələfova. Elçin İmanov və Elcan Rəsulov. Hər üçü öz sənətinin peşəkarıdır. Fəxriyə xanım, sizə ilk sualı vermək istəyirəm. İnsanların daxili sabitliyi əsasda, yoxsa əyinlərinə giyindiyi geyimlər, zövq və cəmiyyətdə özünü təsdiq etmək əsasda, yoxsa hər ikisi əsasda? Bilirsiniz, əsas olan odur ki, biz zahiri görünüşümüzlə daxili aləmimizin qarmoniyası olsun. Sizə uğurlar arzulayıram improvizədə. Çox sağ olun. Elçin müəllim, siz bir çox sahələrdə kantata filan əsərlər yazmışsınız və hamısı da bəyənilib. Amma mənim üçün şəxsən maraqlı olan sizin Bakı haqqında yazdığınız mahnılardır. Çünki mənə çox tanışdı, mən həmin o məhələlərdə böyümüş insan kimi mənə bu çox tanışdı və doğmadır. Bakının havası sizcə nə havasıdır, nədir? Bilirsiniz, bu Bakının havası, mən xaricdə də yaşamışam, xaricdə də işləmişəm. O rahatçılıq, xoşbəxtlik hissi mən. Hansı not üstədir? Do-du, re-di, mi-di? Bilirsiniz necədir? Do-re-mi fasoləsi. Minnətdaram. Elcan, qonaqlar arasında peşəkar aktyor sənsən və əslində mən şəxsən dəqiq dramaturgiya tərəfdarıyam. Yəni, improvizəni klasik əsərlərdə həqiqətən deyim sənə sevmirəm. Mən daha çox istəyirəm klasik modeldə görüm filmi də, tamaşanı da nəyə görəsə. Ola bilər, artıq yaş filan öz sözünü deyir, amma hər halda sənət sənin üçün nədir ən əvvəl? Mənə tez-tez bu arada sual verirlər. Sən də tez-tez cavab verirəm. Hə, mən də tez-tez cavab verirəm bu arada. Nə bilim, bu əslində, bu indi mənim olduğum o alan dediyiniz bu sənət mənim uşaqlıqdan bir arzum idi. Mən buna görə çox şeylərdən keçmişəm. Nələrdən məsələn? Məsələn, mən çox yaxşı hüquqşünas ola bilərdim. Gərək olayı donacaq. Polis ola bilərdim. Və oldum. Və oldum. Amma bir söz deyim sənə, təbii ki, yeni, daha çox dialog üstə qurulan, daha çox komik situasiyanı yerindəcə həll edən, bu yeni sənəti təbii ki, məndən çox uzaqdır, boynumu alıram, mən bu yeni filmlərə baxmıram, amma sənin istedadına bələdəm və bu layihədə də uğurlu olacağına əminəm. Hər üçünüzü salamlayıram, xoş gəlmişsiniz. Sən
həmişə maraqlı rollarda görmüşük, həmişə komik rollarda görmüşük. İçəridə sən ciddi bir şey gözləsə, vəziyyətdə necə çıxarsan? Pis olaram. Pis olarsan. Niyə məni güldürmədiniz, hə? Hamı kimi mən də pis olaram. Ona görə yola salaq, amma qaydanda təəssüratlarını alacaq. Mütləq. Uğurlar. Getdim, görək nə olur. Ercan, xoş gördük sənə. Mənə deyər ki, yaraşır sənə, özün də hiss edirsən bu hansısa gedirsən. Oturub, əynim oturub. Səncə gülüş insanı dəyişir, ya insan gülüşü dəyişir? Pul insanı daha çox dəyişir, gülüş də kömək edir. Ercan Rəsulovun improvizasiyasına başladı. Başladı. Mənəm də təsəl. Təsəl, cəbələ, cəbələ. O bir anı. Hadi o bir çöldə, gözləyir, çöldə, gözləyir. Məsələnmə, burada olar, abi. Hadi, yox, yox, narahat olun, qulaq asa, haradasan sən. Ürək göbəyimi yemişəm bayaq. Maşını saxlayırdım da, kamera qoyublar, Bena'nın kameraları hər yer. Bena'nın? Qorxdum radara düşər ona görə, rahat yerə qoydum. İki oğlan sən, ayıb döyür sənə. Otur söhbət edək, başlayarıq. Bunlar deyəsən rayondadırlar. Götür. Bunlar heç ki, sənin başın xarabdır, hə? Sənin başın xarabdır. Niyə? Biz ev yarmağa niyə gəlmişik, hə? Bu nədir, haradan çıxdı bu ev yarmaq? Bank soymurduq sənə, hə? Həmişə bank soymamışıq, bu haradan çıxdı bu? Bank özü kredit verir də, sən bankı nə inirsən? Hala yox, hə? Həm də bu rahatdır da. Bu rahatdır, hə? Bu ilirsən, bilirsən, heç bu evinə indi iki dəfə, üç dəfə gələ ya gəlməyə. Həli, mən nə bilim, sən məni bura üzrə eləmsən. De görüm şey, siqnalizasiyanı necə açdın? Açdım, gəldim bura. Kəstim. Kəstim? Özü bilirdin, yoxsa yox? Yox, kəstim, dibindən kəstim. Qardaşım, bəhə bax, sünnət işinə baxmıyım. Valas gör, nələr lavazımat gətirmişsən? Dişinə düşünün, aça bilərsə. Adə, dişinə dal, ağzıma gələn danışma, dişinə. Bu nədir? Urivin. Nə üçün? Səviyyəli oğrular işə gedəndə Urivindən gedirlər. Ki, Urivini salmayasan. Allah, həri, əla, əla. Urivin. Bu nədir, bəs yaxşı? Ağırlı. Qapını ölçürük, sonra oğurladığımız şeyi. Keçər, keçməz. Bir də raçxod eləyib, daşıyıb, abrat nə gəlməyib. Hə də, sən əla, əla. Tərləmə, hələ işimiz bundan sonra başlayır. Bəs bu nədir? Biz bunu nə ilə ölçürük? Nə ilə bu? Bu ilə səviyyəmizi ölçəcəyik. Hələ. Görək, biz bu işə yarayırıq, yaramırıq. Əla. Bu da çəkicdir də, bir də gələr təpə. Yox. Bəs necə? Bu özüm üçün götürmüşəm. Ara, ver, bu sənə lazımdır, qulaq az. Qulaq az, deməli belə. Bu sənə lazımdır, bu? Mənə lazımdır. Arada istifadə edirəm ona görə. Sənə özünkanı bəs, özünkanı. Ada, yoxdur da qaldı aşağıda da o. Buyursan, məsuliyyətçi deyəsən, ne bilir? Üzürlü sən, özürlü. Mən şey istəmirəm, ha, sənə olur. Qulaq az, gör, nə deyirəm sənə. Biz seyfin yerini hardan? Sən bilirsən, seyfin yeri haradadır. Mən deyirəm, sən həyəcanlanma. Deyirəm, bulağın evin yəsi neçə aydır xaricdə yaşayır. Sən... Sən neçə dəqiqədir ki... Narahat olun. Burası palmidor. Gəlin. Salam, Məlik. Salam, Məlik. Halçayıma şirkətindənəm. Hoş gəlmişsiniz. Buyurun, sizin bahalı, dəyərli halçamızı gətirdim. Yuduq, tərtəmiz. Aha. Xozayka, hani Xozayka? Xoz... Allah sənə saxlasın. Xozayka. Xalça yumaq vaxtıdır ya.
bize dediler şirketteki halçanın ya ben de Xocayka axtarım ki... Xocayka. Mənəm. Yox, Xocayka hanımı idi axı. Mənəm də hanım, mən gecə dürcə kişi oldum da. Necə olur elə? Mənəm danışan hanımı idi axı. Mənəm də, sən mən də yığmışdım da, mən idim. Zarafat edin də. Yığıram. Yığıram belə zakazı götürürlər, belə yığıram götürmürlər. Gecə vaxtı dolmur, dolma görə. Gecə vaxtı. Mən də məcbur, alo, xalça yuma. Görsən, naxadı gəlmişsən, amma tülümün biri gəlir. Yaxşı, onda mən bir dənə qəbzi verim, mən çıxım gedim də yəni. Qəbzin dərmanı var, verim. Yox. Gəlin, bunu həlləyəm, bəli, qəbz. Mən onu hara qoydum, qəbz. Qəbzi hara qoydum, mən verdim onu dərman kimi. Sən pulunu da verək də. Qəbz yox, seyb yoxdur. Pul verin, yəni haqsabın verin. Hər-hər. Pulunu verin də. Pulunu verək, bir şey o da. Gəl. Çox sağ olun. Sağ olun. Sağ olun. İstəyirsən buna, bu bizimdir. Bizimdir. Çox sağ olun. Hala evə girmirsən, qapını bağla da. Hala mən nə bilmir, iki oğlansan, bayaqlar səndə siqret pulu istədim, mənə vermədim. Çıxardım ondan 50 manat pul versən, ayıb döyürsən. Sən bilmirsən, gərək işə maya qoyasan ki, sonra nəsə qazanasan da. İşə pul qoyuram da mən. Vay, qulaq, deməli belə. Boş oturmağın vaxtı deyil, indi bir dəqiqə gələcəklər. Bir dənə çay içəyi başlayaq da. Çay nədir, çay nədir, bu vaxt çay olunur. Ağzıma gələn darsan, qulaq açsana, nə deyirəm, əsəbləşdim mə Bahalı xalçı yoxşur, mən bunu aparım maşına qoyum, sən də dediyim kimi seyfi get, axtar gör haradadır, yaxşı? Sən onu qoy sumkıya, rahat daşıyaq da, nə? Əsə, nəli olur da sən onun işini gör, yaxşı? Ayaq qosun! Sakit, istəyir, mən gələrəm, qadan alaram, sən bir dənə o seyfə zada baş gör, haradadır, yaxşı, maşına qoyub gələrəm. Yaxşı, ən bahalısı bu deyil, lom, bunu aparmaq lazımdır. Fendi bu. Lazım. Evdə heç kim yoxdur. Hə, qardaş. Hə, qardaş, salam mələk. Əleyküm salam. Başımı itirmişəm əməni. Hə, can, nə olur? Sizə verdiyim xalçanı səhv gətirmişəm, qardaş. Bu dəqiqə açırdım, ey. Başqa ünvana çatdı, bağlıydım, mən sizə gətirmişəm. Hə, indi açırdım, hala, bağladım, apar. Ay, qardaş, o xalça deyir o, bağlacaydı, bu böyükdür. Ay, sən mənim evimdəki mənlə yaxşı bilirsin. Bəyək gətirdim, ey, mən də salmışam, o, xəzək, hanı, xəzək, ah. Xayş eləm, o xalçanı verin, burada mən qəbzi qip düzgün qeyd eləməmişəm. Ay, budur da. Bu da sizin pulunuz, buyurun. Bu, xayş eləm, xalçanı mənə qaytarın. Xayş eləm. Otur, bir çay verim sənə. Hə, yaxşı. Otur, bir çay verim sənə. Sən bilmirsən, burada kuxuna haradadır. Buna valla. Nə bilim, özüm elə ikinci dəvədir gəyirəm bura. İndiki navastrolkalarda qəlirlər. Kuxunası, muxunası bilim. Amma sən qalsan bu da o heç. Qardaşın sağ, yüngül meyvə doğrasın. Yüngül meyvə. Sağ ol. Duz verim, duz. Olar, hə, olar. Hə. Qoy, mən... Uşaqların anasına deyim, çayı qoyun. Əsas odur, uzağa gedmir. Əsas odur, xalçanı qayıtan yoxsa işləyir. Hayır, narahat olmaq, xalçanın axırıncı işimizdir. Nazilə, çay ver! Başımı itirmişsən. Mən bağışlayın, sizə Allah bağışlayın, səhv gəldim. Nə oldu? Elə xalçanı düz gətirmişsən. Düz gətirmişəm. Hə, düz gətirmişəm xalq. Səhv saldı, mən başqa... Ay, ki oğlan, sən... Salam, mənə bağışlayın, salam, mənə bağışlayın. Mən bu evdə tuvalətində yerim bilməyəm. Salam, bağışlayın. Salam, bağışlayın. Hər dəqiqə buna həyəcandıma yaşadırsın. Salam, bağışlayın. Allah bağışlasın. Sağ olun. Açın bunu rahat. Yox, ehtiyac yox, səhv salmış. Elə xalça düz gətirmiş, sizindir. Kömək elə bunu açaq. Sizindir, hə, buyur, buyur. Kömək elə bunu açaq. Buyur, buyur. Gəl açaq, gəl açaq. Mən deyirəm, nənə bu indi yüylüb gələnə oxşuyur. Hə. Bəri çək. Hə. Su əla, bunu da yumaq lazım deyə, bir az çirklənifdir. Valla, bunun ləşəsi var. Hə, bir az çirklənifdir. Sağ ol. Sağ ol, bağışla qaq. Narahat olma, gel. Sağ ol. Gel. Mən bu sənin. Bu mənim. Hə.
yekə çörək yerdi adam. Yolda kalsan, papağını takbilsinler uğruğa gelmişsin ama sen de. Evet, başı açıq fırlansan bütün kameralar çekir seni. Kulak aç, kulak aç. Şeydi, yolda... Bunu ver, bunu ver. Götür. Yolda kalça yuyanı gördüm. Üzür istedi benden. Ne dedin ha ona? Bütün sözün demiş ama. Sağ Allah. Girdi içeri bir şille koydum ki gece vaxtı adam adamın evine çıkardı. Sen adam alarım ama. Özle. O benim zahmimden korktu ha. Ha de be sen zahmimden korkma. Kim zahmimden korkadır ha? Bunu aparmıştım prosta. Bundan önce hiç... Elimi attım buna hiç ne keçme. Narahat olma kulak az. Hadi. Artık zirzibili çıkır zaman düşer gelir. Komşular gelir o gelir. Tez elimize keçenden ne varsa götür. Hey. Bu nedir? Bu nedir? İsteyirəm bunu götürəm. Bu nedir? Hadi göğre senin işin de arvat işin de. Arvat işin de nedir ki bu? Gel bura. Götür bunu götür. Gedek gedek. Gel. Bunu sumkıya qatdala qoy sumkıya da. Hara qatdalın qoyum, qatdalanır ki. Bu kimin əsəridir? Bunun... Mən... Salam bacı. Salam mələküm, siz mən bir kimsiniz? Dizayner kimi düşünürəm, bunun yeri ora yox. Bəli, bəli, bəli. Bura. Bura da ola bilər. Daha yaxşı olar. Sizi kim çağırır bura, kimsiz ki? Bacım, siz konuşursunuz deyəsən, hə? Biz bu evin yiyələriyi təzə almışıq. Təzə almışıq. Kimdən almışsınız ki evi? Bu kədər yiyəsizin biridir özü. Hansı evə sifarişə gedirik, deyək ki, bu evin yiyəsi bizik. Amma özü yiyəsizin biridir. Heç kimdir bu. Mənlə danışır. Evi təzə almışsınız, amma alan kimi də köçürsünüz. Köçmür, köçmür. Yiyək yetim yesirlərə veririk də, biraz pul qov. Ona görə... Bunu göndəririk, hə, kasıb bir adam var, boğmuşdur. Küçədə qavağına qoysun ki, soyuq dəyməsin. Sizin deyil bu? Yox, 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 bu evindir, bu evindir. Köhnə yəsin. Bacım, mən haqq adamıyam, mən yalan danışa bilmərəm. Bəli, bəli. Bu bu evindir. Bəs kimdən icazə alıb götürmüşsünüz bunu? Kimdən icazə alıb? Kimdən dənə ki, sən də bizim böyüyümüz. Kimdən icazə? Biz də sənin kiçiyik. Hə də kiçiyik. Yəni, elə gözdürdük ki, bunu niyə aparmadım? Hə də, şey yəni... Gözdürdüm ki, gələsiniz, deyim ki, qapıdakı, bacı, olar bunu aparaq, yoxsa yox? Bəli. Doğrudan. Hə, valla, valla, bölsən, bacı, bölsən. Qadansın, bacı. Mən 32 yaşına kimi gəlmişəm, mənim ağzımdan yalan çıxmıyor. Ayıb olar həmən. Qutarın bu komediyanı. Nə? Hara qutarın? Deyirəm komediyanı qutarın. Yaxşı. Bu evin yiyəsi mənəm. Mən sənlə yeyirəm, eybazım, mən elə acılıysan girən kimi. Evimə girməyiniz bəs deyil. Sən evinə girən Allah bəlası verir, mən sən evinə girən. Allah adı olsun bu deyir, hə? Bıraq görün, Bak, qurban olun. Oğurluq eləməyiniz bəs deyil, şillə vurmağın bəs deyil. Sən evindən olun. Gə bura. Sən elə belə həqiqəti oynadın ki, inandırım səni, şübhə yarandı məndə ki, sən belə işlərlə məşğul olursa ya yox. İllərdə üstü açılmayan oğurluqlar var, ha? Hamısını sən eləsin. Heyət olaraq bu yox, yəni. Çox maraqlı idi, dramaturcu gediş də maraqlı idi, xüsusilə xalça ilə bağlı. Orada tamamilə yeni bir alan açıldı, fəza açıldı. Məncə sən tutdun onu. Amma həqiqətən də elə birinci andan, qapını açandan vəziyyəti düzgün dəyərləndirdin. Və son illərin sənəti elə daha çox improvizasiyadır deyə və sən də bu sənətin məncə çox parlaq nümayəndələrindən birisən deyə. Sağ olun. Bu çox alındı. Orxan müəllim mənim bu dəfə qabaqladı, mən elə onu soruşacaqdım ki, elə bir nəsə təcrübəm var, elə səhnəci də deyil ki, insanı soruşsun ki, elə bir nəsə qabaqcadan təcrübəm var. Amma film, kinematografiya tarixinə baxanda görür ki, buna oxşar rollar, hərsa oğurluq səhnələri oynamışsan. Görmüşəm, görmüşəm oğurluq səhnələri.
ümumiyyətlə komanda işidir bu. Ümumiyyətlə teatrda, kinoda bu bir komanda işidir. Bu hamımızın bir yerdə uğurumuzda. Yaxşıdırsa bir yerdə yaxşıdır. Əlaydı. Məncə tamaşaçıların alqışından da bunu hiss elədik. Ona görə səni hazırlayırıq növbəti səhnəciyə və növbəti qonağımızı qarşılayırıq. Yaxşı. Xoş gəlmisiniz Fəxriyə xanım. Çox sağ olun. Necəsiz? Sizi yanıma almaq istəyirəm. Necə olacağım? Mən çox fərqli bir geyimdəyim, uniformadayım. Bu geyimdə mən yəqin ki, xüsusi bir əməliyyatda iştirak eləyəcəm. Bilmirəm, mən elə fikirləşirəm. Bilmir, bu nə əməliyyatıdır? Ya da Fəxriyəm tam olaraq hara gedir, amma biz onu bir neçə saniyə sonra biləcəyik. Sizi Orxan müəllim yanına yola salırıq. Gedək. Uğurlar. Fəxriyə xanım, bir sual verim sizə. Həyatınızı bir təbii ki 10 dəqiqə çəkəcək, amma dəyişməyə hazırsınızmı belə həyatınızı improvizə? Yox, burdakı səhnə həyatınızı təbii ki. Ha, səhnə həyatımı. Nəsə baş verəcək indi? Orada baş verəcək orada. Orada baş verəcək nəsə? İmprovizə hazırsınızmı yəni? Yox, hazır olmağına hazıram. Hazır olmağına hazıram. Bu nəsə bir tiplə əlaqədardırsə, yetərincə mənim bilgilərim var. Görək. Fəxriyə Xəlifovanın improvizasiyası. Gedim. Ora. Ora gedirəm. Bura. Salam. Salam, salam, salam professor. Salam. Xoş gəlmisiniz professor. Sağ olun. Haradasınız bu vaxtacan? Nə baş verib ki? Nə olub ki? Xəstəmiz əməliyyata biz başlamalıyıq. Sizi gözləyirik professor. Zəhmət olmasa. Xahiş edirəm bura keçəsiniz. Diaqnozumuz nədir? Professor, hamısını deyəcəm sizə. Sizdən bir söz soruşmaq istəyirəm. Bax, sizi bu sahəyə məhz nə gətirib? Onu bizə deyə bilərsiniz. Bilirsiniz, mən elə hesab edirəm ki, mənim təcrübəm, mənim böyük bir bilgilərim bəşəriyyətə çox böyük bir fayda verə bilər. O, bravo, bravo, bravo. Xəstəmiz sağalır. Professor, siz keçən dəfə mənim dizimi əməliyyat eləmişdiniz, yadınızdadır. Əməliyyat? Mən yox, əməliyyat eləmirəm. Dizimi, professor. Və sonra nə olmuşdu? Sonra mən yaxşı eşitdim və yaxşı gördüm. Bəli, bəli, bəli. İndi bax, məndən elə bir ki, hesab eləyən ki, siz nağıllar aləmindəsiniz. Yəni, məşhur bu qızıl balıq nağılı var. Elə bil ki, siz bu qızıl balığı tutmuşsunuz və 3 dənə arzunuz var. Bəli. Hansı arzunuzu istəyirsiniz, səsləndirin 3 arzunuzu. Mən onu həyata keçirdim. Skripkada ifa eləmək istəyirəm. Skripkada, bəli. Onda məncə biz, baxım görüm, mənə zəhmət olmasa... Profesor, mən hər şeyi hazır eləmişəm, amma bilmirəm ki, bunu neyiniyək, profesor? Anesteziya. Bəli. Biz sizi bir 10 dəqiqəlik yatırtsaq, bir hipnoz eləsək və bir araşdırsaq ki, sizdə musiqi duyumu varmı? Siz ona razısınızmı? Birincisi skripkadı, sonra ikinci... Sonra... Velosiped sürmək istəyirsiniz. İstəyirəm, istəyirəm, amma bacarmıram. Profesor... Velosiped sürəcək, skripka çalacaqsınız. Sonra... Bəli, siz nəsə... Profesor, siz məndən bu xəstənin rəngini istəyirsiniz baxmağa. Xərş elə, mən onu sizin üçün göstərim. Baxaq, yəni velosiped sürə bilərmi? Ona görə baxacaq. Baxın, baxın, siz özünüz, siz bilirsiniz. Bu, bildiyim ayaqdır. Dabandı. Amma məncə bu razmer axı xanımın razmeri deyil. Yox, biz onu biraz... Siz çaşdırmışsınız rengenləri. Aha, aha. Bu 43 razmerdir. 43 dündür bu. Xanım, sizdə hansı razmerdir? 37. Siz indi mənə nə göstərirsiniz? Bu 3 dedi, profesor. Bu böyüdülmüş formasıdır. Böyüdülmüş formasıdır. Profesor, mən bir dənə söz soruşum. Profesor, profesor, mənim ayaqlarım ağrıyanda 43 razmer olur. Belə xəstələr... Siz niyə bu məlumatı mənə bu qədər gec verirsiniz ki... Çox üzr istəyirəm. 37 ayaq ölçüsü birdən-birə 43-ə çevirir. Ağrı verəndə böyüyür. Sonra bəs siz necə ayaqqabı məsələsini həll eləyirsiniz? Qeymirəm. Qeymirəm, ayaq yalın gəzir çöldə, küçədə belə.
Mən üzr istəyirəm, söz soruşum. Buyurun. Bu əlaqə nədir? Bax, siz demişsiniz ki, ona burun əməliyyatı eləyəcək. Çox üzr istəyirəm, bu ayaqla burunun nə əməliyyatı, necə əlaqəsi ola bilər? Burun əməliyyatı biz eləməliyik bugün. Bəli, demişsiniz ki, burun əməliyyatı, amma burada rəngində belə göstərir ayaq. Mən söz vermişəm ki, biz burun əməliyyatı eləyəcəyik. Bəli, siz söz vermişsiniz, profesor. Profesor, istəyir, istəyir. Biz buna hazırıq. Hazırıq. Profesor, siz hətta əməliyyatdan qabaq söyləmişdiniz ki, biz artıq oksigen maskasından yox, baxın, bu respiratordan istifadə edəcəyik. Bunun mahiyyəti nədir, profesor? Bunun mahiyyəti odur ki, bax, bu maskadan istifadə olunandan sonra sizin burnunuz düzələcək. Bu qədər asan. Əməliyyatsız. Bəli. Qansız. Möcüzə. Bravo, bravo, profesör. Bravo, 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 profesör. Möcüzə indi baş verəcək. Siz yeni burun görəcəksiniz. Nə danışırsınız? Biz də sayırıq. 1, 1, 2, 2, 3, 3, 3, 3, 3, sonra 4. Üzürsən. Bu nədir? Gözümüzü yumur. 5. Gözümüzü yumur. 5. Siz təzə burun görürsünüzmü? Siz mənə nəyə nədiniz? Ay, sənin burnunu yiyim. Profesör! Profesör, verin mənə bir. Profesör! Profesör, siz dahisiz. Siz nəyə nədiniz mənə? Sizin indi bax, təzə burnunuz var. Siz o burnunuz üçün siz hər şeyi vermək istəyərdiniz. Bu, üzr istəyirəm, bu xəstəmiz burnunu hər yerə soxa bilərdi yəni, bu əməliyyatdan sonra. İstədiyirəm. Amma bu burnunuzda bu dəyişiklik sizin musiqi zövqünüzün inkişafına görədir. Axı siz skripkada çalmaq istəyəcəksiniz. Düzdür, profesor. Bravo. Bundan sonra skripkada ifadə edəcəm. Bir səpək sürmək. Düzdür, düzdür. Profesor, bir də üzr istəyirəm. Siz əməliyyat öncəsi tapışırdınız ki, belə bir ləvazimatlar gətirir. Bax, məsəl üçün, bu əməliyyatda harada istifadə olunur? Bir dənə mənə xahiş edirəm, izah edeyim. Əməliyyatda? Bəli, bəli. Narkoz əvəzidir o, yəni. Bəli. Yox, indi bilirsiniz, nevropatologiyanın təzə üsulu icad olunubdur. Nevropatologlar necə işləyirlər? Sizin xəbəriniz var mı, Yəçə? Yox. Var xəbəriniz? Siz deyin bizim xəbərimiz olsun. Biraz az. Refleks dəri orqanı. Refleks, refleks. İndi velosiped sürmək üçün biz refleks dəri öyrənməliyik. Bəli. Çox rahat. İndi bu yeni üsuldur. Nevropatologların o dəmirdən olan o cihazları əvəz olunubdur. Bax, belə bir üsul. Yumuşaq bir alətlə əvəz olunubdur, bəli. Bir dəqiqə. Elisabet, sürə bilərsiniz. Əla, əla. Olmuş, işləyir. Əli işləməsə də ayaqlar işləyir. Əsas ayaqdır. Profesor, bir də bunlar var. Profesor, hoş gördük. Sizi başqa xəstənin yanına çağırırlar. Amma nəsə baş veribdir. Bəli, amma. Məncə o xəstə deyil ki, onun iki ürəyi var. İki ürəyi tapılıbdır. İki ürəyi. Ola bilər, amma deyirlər ki, mən sizi çağırıram. Amma ondan qabaq necədir mənim xalatım? Xoşunuza gəlir? Lap arzular ağacına oxşayır bu. Siz düz dediniz. Düz dediniz. Düz dediniz. Gəlin bura. Gəlin yanınıza. Bura gəlin. Demək olar ki, siz artıq sağalmışsınız. Məni iki ürəkli xəstə gözləyir. Bəli. Və klinikamızın yeni bir təklifi. Oh. Tam özünüzü 100 yaşına qədər sağlam hiss eləmək istəyirsinizsə, siz indi hal-hazırda durursunuz. Durun. Bax, bu arzular xalatıdır. Siz bax, bu arzular xalatında bir arzu tutub və bunu bu bantiki təzdən bağlayırsınız. Və 100 yaşına qədər siz sağlam, cavan, yumraq qalacaq. Tutduq mu arzunuzu? Əxri xanım, bir məsələ ilə toxunaq və doğrudan da mənim üçün maraqlı oldu. Çünki siz düşdüyünüz vəziyyəti çox dəqiq, rasional təfəkkürlə dəyərləndirdiniz və situasiyanı öz xeyrinizə çevirə bildiniz. Bunu da tamaşaçılar da alqışla bir daha təsdiqləyəcək. Çox sağ olun. Amma bir sual verim. Bu cür, bax, siz özünüz də söylədiniz ki, dahi filan, o cür özünü birdən hiss eləyən, elə həkimlər var mı ümumiyyətlə, reallıqda? Birdən belə xoşlayır, ona tərif desinlər və o dəqiqə belə çönür.
Olur da bilirsiniz belə metr, metr, bəli, metr həkimlər olur ki, onlar istəyirlər ki, bəli, niyə ki olmasın, onları biraz tərifləsinlər. Buna bilirsiniz, əvvəlki tərif indi başqa terminlən əvəzlənib, indi bu motivasiyadır. Onlar da istəyirlər ki, onlara bir motivasiya versinlər, onlar da bir həvəslənsinlər. Düşünürəm ki, sadəcə, bax, bu psixoloji bir, emosional bir dəstəkdir. Mənim heç həmişə deyirəm ki, bir-birimizə həmişə gözəl bir xoş sözlər deyə, komplimentlər deyə, tərifləyə bir-birimizi. Tərifin özü insanın ömrünü uzadır. Çox sağ olun. Fəxriyyə Xəlifovanın improvizasiyasıdır. Yeni bir stil. Bəli, Azərbaycan həkiminin görmədiyi bir stili də gördüyüsünüz. Və arzu tutmaqla 100 yaşına qədər sağlam qalmaq olar. Bəli. O da yeni bir istiyadım. Biraz yapışdıracağım burada arzularımı üzərinə. Mən də 3-ə qədər sayırıq və növbəti qonağız keçirik. 3, 2, 1... Hoş gəlmişsiniz. Salam. Çox şıqsız. Hara belə? Valla, bilirsiniz necədir? Birin deyim, beşin deyim. Şıqam onu bilirəm. Əsas odur ki, şıq olsun hər şey. Sizcə bu geyimdə bir də yekə bir çantanız var, onu başa düşmədim çox da. Bundan da yekəsi olur. Hara gedirsiniz sizcə? Bilirsiniz, evə gedirəm. Evə gedirsiniz. Bəli. Yəqin ki, həyat yoldaşınıza çiçək yaparsınız. Bilirsiniz, ev belədir ki də, iş də mənim üçün ev kimidir də. Mən elə işə gedəndə hər gün elə bil ki, evə gedirəm. Ona görə biz sizi eviniz kimi hiss eləyəcəyiniz bir səhnəcə yola salırıq. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Elkin, siz Bakıda böyümüsünüz və mənə elə gəlir ki, Bakı artıq improvizə deməkdir də. Müxtəlif mədəniyyətlər, müxtəlif dünya dərkləri, dünya görüşləri, milli mənsubiyyətlər filan, filan, filan. İmprovizə ümumiyyətlə sizin həyatınızda rol oynayıbmı? Ümumiyyətlə, improvizə ilə məşğul olunur. Belə baxanda, bilirsiniz, Orxan bəy, insanın həyatı elə başdan ayağa bir böyük bir improvizədir. Yəni, sizə çətin olmayacaq da? Mən elə gəlir ki, yox. Mən sizə inanıram, çünki musiqiniz bunu deyir. Çox sağ olun. İmanovun improvizasiyası. Çox sağ olun. Salam. Nə baxırsan? Turp. Başında turp. Turp çıxır. Sənsən? Bəs kimdir? Bəs mən elə bilirdim, sən ölmüsən. Haradasan bu vaxtacan, hə? Bilirsən, ölmək belədir ki, kinoda adam ölər də, dirilər də. Ola bilsin ki, yanlış məlumat. Həmin o görürsən ki, sapasağam da. Sağsın. Hə. Bəs bu pəncək hardan da? Bəs mən sənə deyirəm də, kinoda çəkilirəm də. Bəs mən indi yeni bir obraz verə bilər mənə. Biznesmen roludur. Özüm bilirsən ki, mənim əlim artıq neçə aydır? Əlim aşağıdır. Fikirləşdim, qazetdə oxudum. Bəs bir, düzdür, orada belədir ki, yəni ki, bir... Oğrudur də, oğurluqla məşğuldur, belə şeylər. Yəni ki, bu rol, mən özümə onu sıxışdırdım, dedim ki, əsas odur ki, qazancın olsun. Ona görə mən də bunu... Bəs sən niyə mən əvvəlcədən bunu demirdi də? Əvvəlcədən demək mənə düşmür də. Əvvəlcədən deyirdim ki, gedəcəm məsəl üçün avtoparka alınmadı, düzdür. Bir dənə karusel istəyirdi, şərik götürək, ağabalı ilə karusel yandı. Mənim bəxtim yatırmır də, evlənəndə də dedilər, hə, nəsə, o keçdi də, hə, olur elə şeylər də. İndi onu görə fikirləşdim ki, heç olmasın ömrümdə bir dəfə bir dənə uğurlu bir improvizə edeyim. O da gəlmişəm, sən də yanmışsan, belə çay, çörək, yeməkdən zaten heç nə yoxdur. Evə gəlirsən, elə veçsini, sən paltar yuğursan, neyinirsən. Nə çay çörək olacaq, sən çıxıb gedəndən acısız ölləmək, sən paltarlarını giyinirəm. Mənə bax. Bir pul göndərərdi də adam. Bəs pul baxamağa gedmişəm də. Pulu hələ indi verməyəcələr axı. Prodüser deyib ki, kinonun axırında
Çəkiləndən sonra deməli kinodakı maşallah 120 seyirdi. İndi gələ gözləyək də. Özü mənə dedilər ki, bu prodüser yəni təmiz adamdır, aldatmayacaq da səni. Görürsən, bura bax, dəstəyə. Mən almışam. Hə. Bu 8 mart deyil, ad günü deyil. Amma mən həmişə evə gələndə bilirəm ki, səni görəcəm və xoşbəxtlik hissini keçirəcəm. Çox sağ ol. Amma deyirsən ki, yemək yemək. Nə yemək yiyəcəksən, harda yiyəcəksən? Heç nəyimiz yoxdur, acından ölürük biz. Ağzın xeyri aç. Kinoda çəkilirəm, özün bilirsən ki, mənim o vaxtlarım deyil, priçoskam da o deyil, amma ki, çəkirlər. Sağ olsunlar, rejissorlar. Hər şey alacaqsan, həm pul balandan sonra. Baxarıq da, indi qoy elə bunlar görək, bu prodüser, maşinlik olmasa. Nə yaxşı gəldin, bugün? Bugünkü gün yadındadır sənin, bugün nə günüdür? Hə, bugünkü gün deyim, bugün ümumiyyətlə hansı aydı? Bugün nə günüdür, bugün? Bugün pusat deyim də, pusat deyim. Avqustun axırıdır da, nə günüdür? Avqustuna, hə, pusat deyim, pusat deyim, balıqçı günüdür. Yox, uşağımızın ad günüdür. Hə, uşağın ad günüdür, doğrudan əni riyalmışsınız. Bəlkə hədiyə zat gətirmişsən ona, hə? Hədiyə... Aç, yəqin ki, orada olar hədiyə. Mən inanıram ki, sən hədiyə... O çoxdur, o çox, o çox. Açın, bax, görək, nə hədiyə var orada. Tələstirmə məni, tələstirmə, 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 Bu nədir? Əlivə al, bunu görürsən, milçəy basıb bunu, bunu spiçanlə gətirmişəm mən. Palaz çırpandır. Hə, palaz çırpandır. Bu mənə üçün gətirmişsən? Gətirmişəm ev üçün də, balam, bu evin xanımı deyilsən, hə? Mənə ancaq sən bunu alarsan da, başqa nə alarsan ki mənə? Ay qız, qulaq az. Hə. O boydan da dirijoru əlinə taxta götürüb, orkestrini idarə edirlər, heç bir söz demir. Al, tut. Mən dirijoram. Evin dirijoru sənsən də. Bu nədir? Bu... Uşağımıza paltar almışsan. Uşaq paltarıdır, hə. Böyük olmaz ona. Qabaqcadan fikirləşdim dedə. Onda çağırım, özün geyindir. Qaqaş, qaqaş. Papa sən üçün gör, nə alıb, qaqaş. Gəl, gəl balamsa, mama qurban olsun sənə, gəl. Ana. Geyindir. Ata! Ata! Ana, sən də tez böyüdün, ana, qaqaş. Papanı öldürdün, qaqaş. Ana, yazıq uşaq nə edəsən? Ana, belə qaqaş olar. Neçə il niyə səni görmür? Ata, ata. Bu neçə il? Bunu. Sən kim bu yaxşı? Ata, ata. Anca boya verir uşaq. Ala bax, qaqaş. Ata. Qulaq as mənə. Ayca. Onsuz da bir fikrimiz var ananla səni tez evləndirək. Sağ ol, ata. Elə qabaqcadan fikirləşir. Yox, düşün də, düşün. Düşün, bax. Sənin balan üçün gələcəkdə almışam. Hə? Biz ananla fikirləşdik. Hə? Ki, bax, gələcəkdə uşaq olanda nəvəmiz üçün qabaqcadan tədarik edək, belə bir paltar alır. Yox, sən... Ata, mən almışam. Əynimə tutma, sən ucə ondan çıxmışsan. Sevinçin də balası üçün, gələcək balası üçün. Ata, necəsən? Danışmışam Mamedlə. O bir qız var, Züleyxə, çap gözlü biraz, onu alacaq buna. Ana, bunu tut. Yəni, ala, nə edirsən? Bunu nədir bu adam? Mən almışam. Bu da mənimdir. Bunu kim almışam? Yəni, bir daha. Bu da ki, ekiz olacaq da uşaqlar, ekiz olacaq, bacı qardaş olacaq. Qabaqcadan fikirləşmişəm mən onu. Bismillah, bu kimdir? Sən burada yaşayırsan demək. Bu kimdir? Ata, bu qızımı al da, nə olar? Qardaş, bir dəqiqə, abala, Ayşə, bir dəqiqə bu tərəfə keç, bu tərəfə keç. Mən buna gəlməsin, nəyə gəlməsin bura, hə? Maşını gördün, gəldin. Yaxşı, yaxşı, zarafat. Mənə bax, Sevinç. Zarafatın yeri deyil. Sevinç. Tanış elə də bizi. Bu saat tanış eləyəm, bu saat sən deyim. Deməli, kinoda. Sevgi, baxmasan, Zita, Gita, Bobbi, baxmasan, orada bax. Bu mənim tərəfim qarımdır. Kinoda mənim partnerim də həyat yoldaşımdır. Bəs bura niyə gəlib çıxıb? İndi bura gəlib baxsın, görsün mən necə yaşayıram. Ay, səni, necə zarafatçıldı. Burada nə var ki, gizlətməli heç nə yox, danış da. Yox, mən başa düş, O burasa girməliyəm, yoxsa yox? Xanım, mənim yanımda o burasa girməliyəm də. Yoxdular, mənim yanımda yox. Bəs pulu nəyə görə verirlər? Ona görə belə girişməliyəm, baxmalıyam, ondan sonra onu yaratmalıyam. Pulu elə belə vermirlər, ha. Neyin əməlisən? Baxmalıyam, kəşf eləməliyəm də. Başa düşürsən, sən bilirsən ki, mən kəşf eləməsəydi, bu anadan olacaqdı. Hər şey kəşfiyyatdan başlayacaq. Xanım, o zarafat edir, zarafat edir. Danış da, mən onun bacısıyam. Nə? Bacısı. Mən bunu tanıyandan eşitməmişəm. Çünki bizi uşaqlıqdan ayrıblar. Bacı, bağışla qərdəşin tanımadı. Biz onu Londona aparanda artıq onu aktyor kimi kəşf elədilər. Gəl, o şart xəbəri danışaq. Gedər. Deməli, mən böyüdən dayım, rəhmətə getdim.
Və o çox varlı idi. Çox. Bütün mülkünü bizə vəsiyyət elədi. Və biz artıq varlıyıq. Yəni siz. Biz varlıyıq. Biz varlıyıq. Varlıyıq. Sözdə varlıyıq. Ən böyük varlıq. Yaxşı. Arabiyan deyə. Biz arabiyan deyə. Bunlar hələ. Sən hələ vozduq deyə. Vozduq deyə. Hələ ki, sən deyirsən ki, bu hələ təsdiqlənməlidir. Canım mənim. Biz bir yerdə rəsmiləşdirmə işlərini gördük axı Londonda. Londonda biraz çox yadımda qalmış. Yadımda qalmış. Bizə divan alaraq, soyuducu alaraq, bədə papatar alarsan da. Sənin yadından çıxıb, biz təzə ev almaq istəyirdik də, bunu qoyuruq bu oğlumuza, Avtandilə. Bura nə gündədir, bu pəncərlə çağırır. Bəs biz necə şəraitdə yaşamışıq, qoy bu da elə şəraitdə yaşasınlar. Uşaq yazıq döyür bəyə. O zarafat edir, həmşə kimi sizin bir yox, 5 eviniz olacaq burada. Nə danışırsınız? 5 maşınınız, eviniz, qoyun babalar. Amma, qardaşım qayıdıb gəldi bura. Başa düşə bilmirəm. Sən niyə qayıdıb gəldin bura? Mən səni başa... Uşaq xəbəri bölüşməklə ailəmlə. Bəs nə eləməliyəm ki? Mən səni başa salım. Mənim həyat yoldaşım o qədər bağlıdır bu evə ki, həmişə o evimiz haqqında gözəl ifadələr söyləyirdi ki, bu ev bizim məhəbbət yuvamızdır. Bəli. Bu ev bizim sonra nəyimizdir? Mənim yadımdadır. Toydan sonra biz bura birinci dəfə taksi ilə gələndə xalturşiklə yadımdadır. Fırlanırdı, tapa bilmirdi. Orada balaca belə bir ağac vardı, Lilliput. Dedim, orada da bax. Hə, görürəm, onu qonşu da kəsmək istəyirdi, imkan vermədi, dükkan açmaq istəyirdi. Bax, mən onda sənə dedim ki, o ağac bizə mütləq ruzu bərəkət gətirəcək. Yaxşı ki, kəsmədi onu. Əlbəttə ki, mənə həyatda kim lazımdır? Ailəmə bağlılıq və xoş fıralını yaşayır. Sağ ol. Ümumiyyətlə, belə şey olurmu həyatda? Sizcə, ola bilərmi belə bir şey? Burada çox maraqlı improvizasiyalar oldu, modulyasiyalar oldu, gözlənilməz oldu. Mən onu əvvəl öz məşuqam kimi başa düşdüm. Hə, bu bir cinayət məcəlləsinə yaxın idi. Sonradan görəndə ki, qızımdır, bəs belə, onda fikirləşdim ki, eybi yoxdur. Yəni, bunu bir fors majorda qutaraq, majorlarında qutaraq. İndi bilmirəm nə qədər uğurlu alındı, amma biz çalışdıq, səmimi olaq. Bu, Elçin İmanovun improvizasiyası. Bu səhnəci musiqi bəstələyəsi olsaydınız, ad nə olardı həmin bəstənin? Səhnəciyin... Allah, bilirsiniz necə? Bu daha çətin oldu səhnədə improvizasiya. Başımdan bilirsiniz necədir? Burada, yəni ki, konkret bu səhnəcikdə axı burada hamısı improvizasiya idi. Burada elə bunun adı ilə improvizasiya olardı. İmprovizasiya olardı. Bu improvizasiya, buradan başqa şey nə olur? Düşüncə demək olmaz. Sırf improvizasiya. İmprovizasiya deyib, növbəti improvizasiyaya yola salırıq sizi. Final səhnəsidir və bu final səhnəsində sizə bir xatırlama da edim ki, siz həm də rəqibsiniz. Çünki üçünüzdən birinə mən sonda, finalda qalib mükafatı verməliyəm. Bununla belə təbii ki, siz bilirəm, bir-birinizi hörmət edəcəksiniz, bir-birini çaşdırmayacaqsınız. Mən əminəm buna, çünki üçünüz də pozitiv insansınız. Amma rəqabət bugünün gerçəkliyidir. İmprovizə başlayır hər üçünüz üçün. Gedim birinci. Hello. Oh, hello. How are you? Üçüncü iştirakçımız. Sən yeməkdən gəlirsən. Yox, rayondan gəlirəm mən. Çox gözəl. Sağ olun. Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. Hünərin var, mahnını tapma, veriliş efirdən. Haradasınız bu vaxta kimi? Haradasınız, hə? Haradasınız? Verilişimiz artıq başlayıb. 2 dəqiqə fasilə istəmişsiniz, 40 dəqiqədə yoxsunuz. Haradasınız?
Mən təbii ki, aynanın önündə olmalıyam da. Bu təbii bir məsələdir. Ah, güzgü, aynanın. Bəli, güzgü, saçımı, makyajımı tamamlamalıydım. Lap yaxşı, çox gözəl, heç bir söz deyəmərəm. Mən bağışla, sizə hələ söz verməyim. Siz harda əyninizi dəyişmişsiniz? Bəyəkçi paltarınız əyalı idi. Mən? Bəli, siz. Probkada. Paltar probkasında. Lap yaxşı, lap yaxşı, lap yaxşı. Siz bura bayaq uşaqla gəlmişdiniz. O uşaq amı? O mən tanımıram. Mən rayondan gəlirəm. Maşın dedi 4 nəfər götürüb çıxmalıdır da. Ha. O da axırıncı minəndir. Mən onu tanımıram. Hə, uşağı görməmişəm. Yox, məni düşürtdü, getdi. Hə, keçək, başlayaq. Hər sual 5 xaldır. Yox. Ən çox tapan sponsor tərəfindən hədiyyə qazanacaq. Hazırsınız? Bəli. Gedək. Birinci sual. Elə bildim, başqa yerdə gedir benim. Birinci sual, səslənsin. Əla, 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 çox gözəl. Bu məhşur mahnının müəllifi kimdir? Buyurun. Mehman Şamaxlı sintezator 2013 Öysan toyu. Çox gözəl. Qumru xanım, Qumru xanım, siz nə düşünürsünüz? Bu mənim telefonumun zəngidir. Bravo, bravo. Tamamilə doğrudur, tamamilə doğrudur. İkinci mahnı. Deyin, görün, bu disk kimindir? Elvis Presley. Nə biləyim, avtobuslarda vururlar, bəlkə sürücünündür. Aha, siz necə düşünürsünüz? İllərdir sənətdəsiz. Belə tutanda Eltonun diskini oxşur. Aha, bəs belə tutanda? Belə niyam salamiyə çəkir. Yo, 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 yo. Yo? Bu Qumru xanımın diskidir. Hə, hələ yazdırmayıb, eyb yox. Qumru xanım, 10 xal yenə sizə düşür. Bravo, bravo. Çox sağ olun, çox sağ olun. Çox gərgin mübarizə gedir, minnətdarım sizə. Çox darıxmayın, hər şey yaxşı olacaq. Hələ qabaqdadır, irəlidədir suallar. Üçüncü mahnı gəlsin. Əla, bu mahnı kimindir? Kim oxuyur bunu? Bu Qumru xanımdır, amma deyənmərəm də neynirlər. Səhviniz var, səhviniz var. Gəlsin oxuyan səhniyə. Yəllo, yəllo. Bacım qızı Dırdanədir. Mən özür istəyirəm. 50 manata toya gedir, milli mahnılarda oxuyur, rap, pop, hər şey oxuyur. Mən özür istəyirəm, mən əsas evi tapdım da, səs hansı evdən gəlir. Aha. Mən nə bilim, içində Qumru xanımdır, bacısı qızıdır. Axır ki, evi bilmişəm də, mən düz bilmişəm. Nəysə, nəysə, verilişdən kənara çıxmayaq. Sağ ol qızım. Sağ ol qızım, siz gedə bilərsiniz. Yenə də 10 xal Qumru xanıma düşür. Deməli, dördüncü sual gəlsin, dördüncü sual gəlsin. Mahnımız. Məni qurutan bu zülümlə, tut əlimdən, tut əlimdən. Qorxuram sənsiz ölümlə, tut əlimdən, tut əlimdən. Bu mahnı Qumru xanımın deyil. Biləsiniz, biləsiniz. Deyin görək, bu mahnını kim oxuyub, indi o haradadır? Mən səhv edəmirəmsə, bu Ramiz Ənzəyəşdir. İkinci albomudur. Yax, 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 yax. Ramiz belə oxumur axı. Ramiz başqadır. Məsələn, necə oxuyur? Deyin görək. Ramiz de, sevgi yoxdur, inanmıram, yalandır abi. Ramiz odur. Əla, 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 bravo, bravo. Qumru xanım, bəli. Siz nə deyə bilərsiniz ümumiyyətlə?
Çox səviyyəsiz bir mahnıdır. Heç nə deyə bilmərəm. Yenə də on xal Qumru xanımındır. Əla, əla, əla. Keçək 5-ci suala. Keçək. Qulaq asın, diqqətlə qulaq asın. Da, da, di, da, da, di, da, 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 da. Bağışlayım, bu sualda, bu mahnıda neçə dənə A hərfi var? 35. 35, çox gözəl. Mənim versiyam. Da, da. Sizin versiyanız? Di, da. 7 not var da, 7 dənə. Da. Da, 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 da. Bəli, siz eşitləyəm. Mən rəsmi rəqəmlərlə sübut eləmək istəyirəm. Aha. Da, da, di, da. Da, di, da. Da, da. Da, da eləməsin. Aha. 10 dənədir. Aha. Axırda 2 dənə da, da eləsin, 12. Bu... Allah, Allah, Allah. Xeyr, düz tapmadınız. Yenə də 10 xal Qumru xanıma düşür. Bravo. 12 yarım idi orada. Yarımı da vardı. Ah, var idi. Bəli. O sən olan yerləri mən bilmirəm. Əsas oydu ki, Qumru xanım ritmi tutdu. Verilişimiz artıq bitmək üzrədir. Niyə mahnılar tapa bilmirsiniz? Mən çox belə əsəb keçirdirəm. Niyə axı tapa bilmirsiniz? Sizə qurban, niyə tapa bilmirsiniz? Yəqin ki, bəli. Biz daha da ciddi hazırlaşmalıydıq bu verilişə. Repertuarı daha da dərindən araşdırmalıydıq. Aha, sizin musiqi zövqünüzü, yəni verilişin formatını, musiqi zövqünü haradasa proqnozlaşdırmalıydıq, biraz axtarışda olmalıydıq. Necə eləyək indi? Yəqin ki... Yəqin ki, indi musiqi zövqümüzü biz təkmilləşdirərik bu istiqamətdə. Və nəhayət ki, biz də Qumru xanımın səviyyəsinə çatarıq. Və çatmazdı, çatmazdı. Mən demək istəyirəm, həqiqətən Qumru xanım böyük adamdır. Bunu hardan bildim? Bir yerdə oturub çiflər. Onun gününə bax, bunun səni qəsir. Doğrudan böyük adamdır Qumru xanım. Maşallah olsun. Çox təəssüf ki, belə layihələr telemekanda hələ var. Həqiqətən də mən özüm çox şey öyrəndim bu layihədən, bax, bu sayından. Çox maraqlı bir layihədir, amma çox təəssüf ki, belə layihələr hərdən rast gəlir. Ona görə də tamaşaçılar pultu belə tez-tez ora-bura çövürürlər. Çünki Qumru xanımın gerçəkliyində... Qumru xanımın gerçəkliyi ilə uzağa gedmək olmaz. Həqiqətən də peşəkar musiqiçi var idi aramızda. Peşəkar insanlar var idi aramızda. Hiss etdim ki, hətta onlar bir balaca darıxdılar belə bu cür təqdimatdan, bu musiqidən. Çünki həqiqətən də bizim istəyimiz, hədəfimiz və o cümlədən ictimai kanalın hədəfi və bu layihələrin hədəfi tamamilə telemekanda fəlsəfəni, psixologiyanı dəyişməkdir. Fəxriyyə xanım, sizi dinləyirik. Təəssüratınız necə idi? Ümumiyyətlə, layihə haqqında təəssüratınız? Burada format başqaydı. Amma mən dəvəti qəbul etdim və məmnuniyyətlə iştirakçıya çevrildim. Ona görə ki, insanın həyatında hər hansısa bir yeniliklər onun da öz təcrübəsinə, haradasa əhval-ruhiyyəsinə müsbət təsir edir. Mənim üçün bu çox müsbət bir təcrübə idi. Çox sağ olun. Peki, mənim sizin təsiratınız necə edin? Sizə mən uğurlar deyirəm. Sizin bax bu verilişdə çalışan qrimördən tutmuş, köməkçidən tutmuş da rejissora aparıcıya qədər uğurlar diləyirəm sizə. Uğurlu olsun. Həlcan bəy, sizi dinləyək. Bəyəndiniz mi səhnəni? Mən bir şey demək istəyirəm. Adətən bu son illər ən çox eşitdiyimiz söz idi. Əşi, bizim kanallarda nə verilişlər var? Xaricilərdə görürsünüz. O xaricilərdə gördüyünüz lisensiyalı şəkildə layihə artıq bizim kanallardadır. Bu məni sevindirir və mənim üçün böyük fəxirdir ki...
Bizim de öyle haricilerde baktığımız bir verişte öz ülkemde iştirak eləmək Elçin İmanov, Fəxriyə Xələfovayla bir yerdə mənim dayanmağım mənim üçün doğrudan böyük fəxirdir ve bu komanda ilə hamı çok pozitiv idi. Bu kadar pozitiv insanın karşısında nəsə bildiğini eləməmək günah olardı. Ona göre biz de bacardığımızın bir hissəsini elədik. Hava xoşunuz olsun. Mən 90-cı ildən Moskvadan Bakıya qayıdandan çalışmışam obyektiv olum. Fəxriyə xanıma böyük hörmətim var, Elçin müəllimə böyük hörmətim var. Amma səhnə və improvizə reallığında məncə Elcan bugün daha güclüdür və qalib olur. Can.